İsti yay günlərində ən çox üst tutduğumuz məkanlardan biri də çimərlikdir. Burada olarkən bir sıra təhlükəsizlik qaydalarına riayət etməliyik ki, sonra peşmançılıqla üz-üzə qalmayaq. Fövqəladə Hallar Nazirliyinin dəfələrlə bu barədə əhaliyə müraciət etməsinə baxmayaraq bəziləri bunu qulaq ardı edir. Son 3 gün ərzində isə boğulma təhlükəsi ilə üz-üzə qalan 10 nəfər xilas edilib. Bəzən vətəndaşlar, mən boğulmaram, mən daha uzaq məsafəyə üzə bilərəm düşüncəsi ilə suya atılırlar. Daha sonra hansısa axına düşürlər və xilas ola bilmirlər. Xəzər dənizində olan sualtı maneələr, yarğanlar, borular insan həyatı üçün əsl təhlükə mənbəyidir. Bəzi boğulma hadisələri isə elə qorxudan baş verir. İnsanlar burulğana düşəndə boğulmaqdan qorxub təşvişə düşmələri elə ölümlə nəticələnir. Çimərlik mövsümü ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmiləri nəzarət və sularda xilas etmə dövlət xidməti tərəfindən sualtı müayinələr və sualtı təmizləmə işləri aparılıb. Dənizdə üzmə sərhədlərini müəyyən edən nişanlar, çimərlikdə istirahət edən vətəndaşlar üçün maarifləndirici lövhələr yerləşdirilib. O ki, qaldı bu tədbirlərə baxmayaraq dənizdə batma hallarına. Xüsusən bölgələrimizdə valideyn nəzarətindən yayınaraq uşaq və yeni yetmələrin çimərlik kimi inşası nəzərdə tutulmayan su hövzələrindən, suvarma kanallarından, süni göllərdən, arxlardan, çaylardan istifadə hallarına rast gəlinir ki, bu da sonda acı nəticələrə səbəb olur. Qeyd edirik ki, bu tip su hövzələri mürəkkəb relyefə, sürətli axına, məhdud görüntüyə səbəb olması bu hövzələrdən istifadə edənlərin həyat və sağlamlığı üçün ciddi təhlükə yaradır. Odur ki, diqqətli olmalı, bu kimi ərazilərdən istifadədən çəkinmək lazımdır. Çimərlikdə qadağandır. Nəzərdə tutulmayan ərazilərdə çimmək, çimmə zonasının işarələnən sərhədlərindən kənara üzmək, küləkli havada dənizə girmək, çimərlikdə gecələmək, sərxoş halda çimərlikdə olmaq, suda kobud hərəkətlər etmək qadağandır. Həmçinin əhaliyə çimərlikdə uşaqları nəzarətsiz qoymamaq, xəbəredici nişan və lövhələrin göstərişinə, xilas edicilərin çağırış və tələblərinə sözsüz əməl etmək tövsiyə olunur. 2023-cü il ərzində 210 nəfər xilas olunub. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin nəzarət etdiyi çimərlikdə ölümlə nəticələnən hadisə qeydə alınmayıb. Qeyri-çimərlik ərazilərdə isə 65 nəfərin cəsədi sudan çıxarılaraq aidiyyəti üzrə təhvil verilib.